İranın müdafiə naziri Məhəmməd Rıza Əşdiyani İsraillə qonşu olan ölkələrə xəbərdarlıq edib. Əşdiyani bildirib ki, İsrailə İrana hücum etmək üçün öz hava məkanını və ya ərazisini açan istənilən ölkə onlardan qəti cavab alacaq. Xatırladaq ki, İsrail ordusu aprelin 1-də Suriyanın Dəməşq şəhərindəki İran konsulluğunun binasını hava hücumu həyata keçirib. Hadisə nəticəsində İran İnqilab Keşikçiləri Korpusunun ikisi general olmaqla 700 və həlak olub. Hücumdan 13 gün sonra İran cavab addımı atıb.